Çömelinde çömel unu var. Ve çömeli ne o? O ağırdı o, kaldırmak ağırdı çok. On dirhem de ağırdı o, bir neferli iki neferli değil. Ya baba sen geç onu. Biz nümayəndə gəlində yapamıyorum. Bu saytda 50 olan şəxslərin ehtiyacına uyğun olmayan binalar bir-bir işarələnir. Bu bizim saytımızda olandı. İndi sonradan işarələnin saytı artıb. Bizdə də təmir olur. Hətta birinci yox, o uyğun deyil. Xeyr, xeyr. Mən bilirəm. Ustalar, bu, onda ustalar gəlində bunu da göstərəm. Bu QR kodu oxutsanız detallı çıxır. Burada da Nazirlər Kabinetinin qərarı var ki, burada monitoring aparılmalıdır. İcra orqanları tərəfindən. Monitoring aparılmadığına görə o pandus o gündə deyim. Müəllim özü əziyyət çəkdi. Əməli başda əziyyət çəkdi. Qaldıra bilmədi. Bugün Azərbaycanda 650 min əlilliyi olan şəxs yaşayır və onlar böyük problemlərlə üzləşirlər. Deyək ki, ictimai binalarda, məktəblərdə, polis idarələrində, ondan sonra xəstəxanalarda əlilliyi olan şəxslərin əlçatan istifadəsi üçün şərait qurulmayıb. Olduğum yeri seçirəm. Mən burada yap kredidəyəm. Seçdim. Mən buranın şəklini çəkirəm. KK Maps'in məqsədi Azərbaycanda 50 olan şəxslərin ehtiyacına uyğun olmayan ictimai yaşayış obyektlərini, hökumət binalarını, özəl müəssisələri monitorinqinə aparmaqdır və bu adı çəkilən binalarda 50 olan şəxslər üçün uyğun şəraitin yaradılıb-yaradılmadığını təyin eləməkdir. Bizim saytımız çox sadə bir interfeysdən ibarətdir və bu vətəndaşlara icazə verir ki, onların yaşadıkları ərazidə, işlədikləri yerdə yerləşən binaları KK Maps saytı vasitəsilə işarələsinlər. Yaşıram Xağlar dostumda, 30 nömrəli avtobusla, bakubasla minib gəlirəm, düşürəm Səməd Vurğun bağında. Oradan gəlib bulvara girmək üçün o trası mənim həyatımı təhlükəyə atıb keçirəm. Nə svetofor var, nə bir şey. Bir dəfə də yol polisinə müraciət elədim, qayıt ki, nə istəyir? Mən də keçim, mənə də maşın vursa, mən də oturum arabada. Bir də qaqaş, menecer çağırında araba girməlidir, şəhər kömək eləsin. Ağırdır o. Burada pandus olmalıdır, niyə yoxdur pandus? Siz bir dənə qaldırmağa kömək edin. Əslində, bura bir dənə pandus qoyulsaydı, onların heç birinə ehtiyac yox idi. Biz 6 nəfərisi qaldırıb qoymağa necə hiss elətdirdi öz-özü? Əzək isəm, adrenal edir ki, yıxılacaq. Qaqaş yenə kömək eləmə lazım, ne çıxmaq istəyir? Gördüyümüz iş bu monitoring missiyası Nazirlər Kabinetinin ictimai yaşayış obyektlərində 50 olan şəxslərin ehtiyaclarının uyğunlaşdırılmasına nəzarət qaydalarına əsaslanır. Bu qaydalarda qeyd olunub ki, əslində yerli icra orqanları 6 ayda bir dəfədən az olmayaraq binaların monitoringini aparmalıdırlar, hansı ki biz bugün eləyirik və onun nəticələrinə uyğun növbəti addımlar atmalıdırlar, onların təmir olmasına nail olmalıdırlar. Amma təəssüf ki, ölkəmizin reallığında icra orqanları bu işlə məşğul olmurlar. Buradan yox. Yox, aşağıdan yox. Buradan? Gücüm çatmadı. Bugün özümüz dəfələrlə müşahidə elədik ki, bizi müşahidə edən 50 olan şəxs dəfələrlə o yıxılırdı. Yeraltı keçidlərdə, yerüstü keçidlərdə pandusların olmamağı və ya düzgün standarta uyğun olan pandusların olmamağı 50 olan şəxslərin həyatına təhlükə yaradır. Onlar təkcə həmin pandusdan yıxılmaq təhlükəsindən qarşılaşmırlar. Həm də əgər yeraltı keçiddən keçə bilmirsə və ya səkidən istifadə edə bilmirsə, o məcbur olur maşın yolundan getməlidir və bu yenə də həyat üçün təhlükədir. Orada sürən sürücü, sürətlə sürən sürücü həmin bu insanı görməyə bilər. Və bizim məqsədimiz həm bu aparılmayan monitoringi aparmaq, binalarda 50 olan şəxslərin ehtiyaclarının təmin olunması və onların Bakıdan əl çatan inklüziv şəkildə istifadəsinə təkan verməkdir. Həm də yerli icra orqanlarının bu qanun və 50 olan şəxslərin ehtiyaclarına binaların uyğunlaşdırılması barədə bilikliliyini artırmaqdır.